Azer, Azer hoş geldin. Üç katlaydı. Gör nə gündəyəm, kim mənə hədiyyə atır. Əgiz yoxdur. Bundan sonra oraya çıxıram konkret. Ay Azərbaycan, bilmirəm. İşləmir, Gəminin işləmir. uzaq olsun. O xanımı şəfa işləyirsən, şəfa hardasa Salam, işləmir. salam. Gəminin Evdə uzaq uşağı var, olsun. işləmir. Aleyküm salam. Hə, mənimki də uşağım var, işləmir. İşləmir. Bax. Yoldaşın var? Yox. Vay. Ayrılmısan hə? Aliment verir. Yox. Ayda, nə oldu yer? Hə, elədir da be. Qarabağ, çox sağ ol, Şəfa. Afik. Akif, Uduzmayacaq, narahat olma, ay Azərbaycan. Akif çox sağ ol, var ol. Biri udur, biri uduzur, biri uduzur, şəxsi Uduzmaram. şəxsi suallar deyir vermə, utanır bəlkə danışmağa. Utansaydı deyərdi vermə də yəqin. Soruşdum da nə olar ki? Neçə vaxt oynayıram? Yox, utanmıram. Burada nə var ki? Utanmalı nə var ki? Baxmayıb ailəsinə çıxıb gedib. O utansın. Bu niyə utanır ki? Elə Ay bilmə dostlar, sevgi ekran yalandı. Elə bilmə Sağ ol. sevmək. Torus. Torus çox sağ ol, var ol. Cibin dolu olsun. Qarabağ uduzuruq. Qarabağ qazisi. Qarabağ qazisi. Sağ ol ay Torus. Bəlkə iki qatda udduq. Beyazdan udurursunuz da 3 oyunda udurursunuz. Torus çox sağ ol. Hə, eybi yox, qoy atsın. Uşaqlar bir dənə də gül. Ay, Qarabağ atdı, bir dənə də başqa gül atan. 10 nəfər ki uşaqlar, bir dənə də Quliyev sən at. Bek, təşəkkür Bek. Binlərimiz gitməsin. İki qatdır. Oy qız, sıralamada Ay, düşdüm ona. 2 qatdaydı dostlar. Mən sıralamada başım yoxa çıxdım. İndi mən də elə olarım. Tullayır məni yavaş-yavaş çölə. Mən sıralamadan yoxa çıxdım. Dəstək gəlməyincə sıra Qarabağ qazisi. Dostlar verməyin oyunu. Hoppa, qəşəng, qəşəng. Ya. Qarabağ çox sağ ol. Özü də qazi deyim mən Onsuz da ona. uduzuram da beyazdan ay dostlar. Çox sağ ol, çox sağ ol. 3 dənə win əlavə üstümə. Ay canıma. Nə yaxşı gəldi, vinim gedirdi. Xoruldu yenə. Bacım qızı, hə, qoxuruldasın. Neynimi onun üçün? Bax, biraz dəstək oldu, 9-a düşdüm, 10-da idim. Ay dostlar, mənə bir dəstək yox. Dəstək olmadın ay Rafiq, sən də buradaydın. Çox sağ ol. Var. Bacarmadı. Bizdən bacarmadılar. Akif də buradadır. Akif səs çıxmadı. Akif niyə səsin çıxmadı ay Akif? Getdim, sağ ol. Ay Allah. Sevinmişdim. Ben yenə də sevinəcəyim. Jeton, jeton gec alındı deyir. Çıxartdı dostlar. 3 qatdır uşaqlar. Görürüz. Bir də 3 qata kömək eləyin də mənə uşaqlar. 3 qatda beni yalnız bırakmayın. Təbəsində biz keçdik, izləydik. Torus çox sağ ol ay Torus. Teşekkür ederim. Ne oldu? Azerbaycan arkada. Qarabağ. Ay Gazi arkada. Getdi də. Bir gördün geldi. Düşər aklıma bomboş gedişlərin. Çox sağ ol ay Torus. Cibin dolu olsun. Hırxalarımı çıxartmışam qulağıma. O nə də? Qulağımı deşər ya o. Cırar. Torus çox sağ ol. Onda Hədiyyədir. Torus. Çox sağ ol Qarabağ. Oo. Torus vermə. Qarabağ çox sağ ol. Görsən, sən girəndə bacarmırlar da, bacarmırlar. Bu oğlanla bacarmırlar. Orxan xoş geldin. Toros bacarmadı mı? Qarabağ çox sağ ol. Qarabağ çox sağ ol. Allah köməyiniz olsun. Çox sağ olun. Sağ ol ay Toros. Cibin dolu olsun Toros. Teşekkürler. Ben çok iyiyim. Allah da beni iyi yapacak. Sağ ol ay Toros. 400 kalmış atmıyor. Toros bir də maşın atacaq indi. Türklər, Türkiyə bax, Türklər bizə dəstək olmur. Neçə vaxt mənim canlıma gəlir 20 leveldir, 24 level olur. Bir dənə çöp atır, atır belə qəpik quruş atır. Niyə mənə türk dəstək oldu elə? Bu türkülər türküdür, türkü. Türkü. Quyruğunu kəssinlər sənin. Çünki Türküdür də, türkü çox bilmişdi, öz qızlarına dəstək olur. Bizimkilər. Ay qız, həm tüpürmək deyə həmən də. Ay sən qız, onu deyirsən. Ceyhun var ya, Azərbaycanlı. Bizim o dəstəkçilər, oğlanlar. Hə. Bizim oğlanlar heç vaxt gedib türklərə atmırlar. Ay qız, nə danışırsan? Xaricdə yaşayan Ceyhun var ya. Keçən dəfə mənim canlımdan oppandı, getdi qıza şir atdı üstümə. Dedim kül sənin oğlan başına. Qız da belə elədi ya ona. Qıza şir atdı, qız da belə. Bu da elə bir dənə deyir şir atdı mənə getdi. Qız dedi ona, Allah haqqı türk qız. Deyir bu da bir aslan atmağa mı keçdi buraya? Həmən çıxdı getdi. Allah haqqı. Dedim ay qız. Mən görməmişəm də. Dedim bizim Azərbaycan qızlara şir atsalar, öpüb başlarının üstə qoyarlar ki, özü xaricdə yaşayan Azərbaycanlı idi. O, mən dedim kül sənin təpəvə. Başqa Mən ölkədə yaşayıb bizim qızlara dəstək olmadan oppandı getdi türk qızı şir atdı. Oğlu Qız da istəyirəm. bilirsən nə qız? Türklər Sözün biri bir bizimkilərə, qəpikdən. qızlara çox dəstək olurlar. Nə? Bizim türklər bizim qızlara çox dəstək Hə, olurlar. o heç adam üstü Allah var. Düz deyirsən, olurlar. Bizim oğlanlar olmur onlara. O Təsadüfən olur. Ceyhun